Ermənistanın hərbi təcavüzü nəticəsində şəhid olan Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu Kiçik Çavuş Məmmədov Elşənə Allahdan rəhmət, qardaş Azərbaycan xalqına və şəhidinin ailəsinə səbir diləyirəm. Biqaz reporda istinadən xəbər verir ki, bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Twitter'da bildirib. Ermənistanı hücuma son vererek ağlını başına yığmağa çağırıram. Can Azərbaycanın haqlı mübarizəsində hər zaman yanındayıq, deyə Türkiyə Xarici İşlər Nazir Başçısı vurğulayıb. Qeyd edək ki, Türkiyənin Milli Müdafiə Nazirliyi də Kiçik Çavuş Məmmədov Elşən Əli oğlunun şəhid olması ilə bağlı başsağlığı verir. Dağlıq Qarabağı qanunsuz olaraq işğal edən Ermənistan indi də Tovuz istiqamətində atəşkəsi pozaraq qəhrəman Azərbaycan əskərimizi şəhid edib. Şəhidimizə Allahdan rəhmət, bütün Azərbaycanlı qardaşlarımıza başsağlığı diləyirik. Ermənistan odla oynamağı dərhal dayandırmalıdır, başsağlığında deyilir.